Davam edirik. Füzuliyə növbəti köç karvanı yola salınıb. Köçürülən 25 ailə, yəni 102 nəfər Füzuli şəhərində yenidən tikilən evlərdə məskunlaşacaq. Dünəndən ağlayıram Semişdən, səhərə qədər yatmamışam. Uşaqlığımızı aldılar, başqa bir şey nə deyim ki mən. Qovurqamız Noruz bayramında 92-ci ildə Martın 16-sında nənəm qovurqa qovururdu. O ocağın üstünə qaldı. O gündən bugünə mən qovurqa yemirəm, qovurqadan nifrət edirəm. Bircə yatmamışıq sevindiyimizdən. Allah prezidentimizə sağcan versin. Şəhidlərimizə rəhmət eləsin, qazilərimizə sağcan versin. Bugünkü günə şükür.